Ha bu arada Radyo Marneuli'nin top 10'luğundaymış ama bu defa baktım ben de Social Insight'ta. Eğlence verir şimdi. Hası mahılları Steve'ler birinci yerdeymiş. Adım Shaban Mammadov, 18 yaşım var. Marneuli rayonunun Candar kəndindənəm. Mənim musiqiyə marağım 6 yaşımdan başladı. Özüm üçün oyuncaq piyanolardan hamı üçün tanınılmış mahnı olan cip-cip cücələrimi çalmağa çalışırdım. O da ki, axırını gətirəmirdim və mənim ailəm əsasən ki, atam mənim marağımı görüb dedi ki, yəni əgər bu mahnıyı sən axıratan çalsan, sən bir dənə doğurçu o vaxtları yekə deyilən Yonika alacağım. Mən də ki, özümə motivasiya bilib bu mahnıyı axıratan çaldım və belə-belə mənim musiqim başladı. Mamiye kömək eləmək yaxşı diyor. Allah Allah. Ye, o yerinə baxıq ha. Məsəl üçün, kəfinə düşəndə düşməyəndə yox. Düşməyəndə yox. Düşməyəndə siz də olu da qoyacaq. Sən kəfini tutmaq lazımdır. С песней латышского композитора первое место Шабан Мамедов. Аплодисменты! Очень рад передать гран-при следующему победителю этого конкурса. Итак, им стал Шабан Мамедов. Аплодисменты! Нашего дорогого друга из Марнеули. Шабану Мамедову передаем золотой микрофон с поставкой. Браво! Мен 19 лет Гюрстан Хэрбисində xidmət çəkmişəm. Qarşıma bir seçim qoydu Şabanın uğurları, Şabanın bu həyata addımları mənim qarşımda bir seçim qoydu. Ya işim, ya Şaban. Bu da məcburiyyət qarşısında heç belə demərəm. Əmə həlbət ki, evlad var, evlad. Vətən sağ olsun. Əmə balan üçün hər addımı, hər uğura gedərsən, hər çətinliyə dözərsən. Yəni, seçimimiz belə oldu. Yəni, bugünkü gündə fid olun Allah Taala evin əməyimiz boşa getmir. Nə yatağımız? Bu zaman məndən ötürü çox uğurlu oldu 2009-cu ildən bəri. Çünki 2009-cu ildə mənim ilk çıxışım elə bəs bu zalda oldu, bu səhnədə oldu. Ondan bəri də ki, artıq 10 ildir ki, mən buranın solistiyəm. Adım Marneuli Mədəniyyət Evinin solisti gedir. İnşallah gələcəkdə də ki, mən musiqi kariyeramı davam etmək istəyirəm. Əlbəttə ki, öz studiyam falan planım var. Özüm öz maxıllarıma, aranjlamalar düzəltmək, səs yazmaqda çalışmaq və belə və s.
Ve bundan əlavədər də kompüter işimdə istəyirəm ki, davamını gətirəm və daha da çox gəlişdirəm özümü bu sistem yöneticilik işində və programlama konularında. Ümumiyyətcə səhnəyə çıxanda mən bir dəfə də olsun əsməsəm olmaz. Çünki hər səhnəyə çıxanda əgər həyəcan yaşamadınsa, keçən dəfə çıxdığından və keçən dəfə iştirak elədiyindən yaxşı iştirak eləyə bilməzsən. Əgər tamaşaçı sevirsə mən, əgər tamaşaçıma dəstək olursa, dəyər verirsə mən də onların bu dəyərini dəstəyini əslində belə deyək, itirməməliyəm. Saçın ucun hörməzə Sadəcə, burada yox, mənim Tiflisdə də çox elə dostum var ki, hansı ki cəmiyyətdən uzaqda yaşayır, daha doğrusu özləri seçim eləyiblər, ya da ki, ailələri qoymur ki, belə deyək, üzərə çıxsınlar. Sadəcə demək istədiyim odur ki, reallıqdan, yəni real həyatdan qaçmasınlar, nə var onu üzərə çıxartmaq lazımdır. Bəlkə də elə gözəl talantlar var, elə gözəl, belə deyək, bacarıqlar var ki, onları heç üzərə çıxartmaq istəmirlər, ya da ki, buna imkan yoxdur ki, imkan vermirlər ki, üzərə çıxarsınlar. Amma özləri özlərinlə belə deyək, dava eləməzdilər ki, yəni bunu mən üzərə çıxartmadım. Sadəcə demək istədiyim budur ki, saxlanmasınlar, real problemlərdən qaçmasınlar çox.